Nazirlər Kabinetinin 17 Mart 2022-ci il tarixli Dövlət Ümumi Təhsil Müəssisəsi təhsil alanlarının geyim formalarının təsvirlərinin təsdiq edilməsi haqqında qərarına əsasən ümumi təhsil müəssisələrində 4 növ geyim formasından biri tətbiq edilir. Doğru Xəbər Azərbaycan bildirir ki, bunu məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin ümumi təhsilin təşkili şöbəsinin müdir müavini Nurlan İsmailbəyli bugün keçirilən mətbuat konfransında deyib. O qeyd edib ki, 2022-ci ildə hər bir ümumi təhsil müəssisəsinin pedaqoji şurası bununla bağlı müvafiq qərar qəbul edib. Valideynlər, xüsusilə övladları birinci sinifə gedənlər agentliyin və yerli bölmələrinin çağrı mərkəzi, eləcə də uşaqlarının təhsil alacağı məktəbdən bu barədə ətraflı məlumat əldə edə bilərlər. Nurlan İsmailbəyli əlavə edib ki, məktəbli formalarının əldə edilməsi üçün seçim sərbəst şəkildə həyata keçirilir. Valideynlərin məqsədli şəkildə hansısa satış məntəqəsinə yönləndirilməsi qəti yol verilməzdir. Bununla bağlı agentliyin yerli bölmələrinə və tabe müəssisələrinə müvafiq tapşırıqlar da verilib. Valideynlər məktəbli formaları ilə bağlı hər hansı bir sual və ya problem olduğu halda agentliyin və ya yerli bölmələrinin çağrı mərkəzi ilə əlaqə yarada bilərlər deyə o bildirib.